أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم And olsun yeryüzünü zulmete bürümekte olan geceye. And olsun güneşin çıkması ile aydınlaşan gündüze. And olsun kişini ve kadını yaradana. Sizin can attıklarınız başka başkadır. Kim hakkını verir ve Allah'tan korkursa ve en güzel olanı tesdik edirse biz onu en asan olana nail edeceğiz. Kim de xəsislik edərək Rəbbinə ehtiyacı olmadığını güman edirsə və ən gözəl olanı yalan hesab edirsə, biz onun üstünə ən çətin olanı yükləyəcəyik. Cəhənnəmə düşdükdə var dövləti ona fayda verməyəcək. Şübhəsiz ki, doğru yola yönətmək bizə aiddir. Sözsüz ki, ahirət də, dünya həyatı da bizimdir. Mən sizi alov saçan bir odla qorxutdum. Ama ancaq ən bədbəxt kimsə girər. Kimsə ki, haqqı yalan sayır və ondan üz döndərir. Allahdan ən çox qorxan isə, o oddan uzaqlaşdırılar. O kimsə ki, malını Allah yolunda verir, günahlardan təmizlənir. Əvəzi veriləcək neymət üçün, onun heç kəsə minnəti olmaz. O bunu ancaq ən uca Rəbbinin üzünü dilədiyindən edər. O, mütləq razı qalacaqdır.